hədsiz sevincisin deyirəm. Hədsiz sevincim var. Açığı axşam gecə saat demək olar ki, səhərə yaxın 5-ə qədər yata bilməmişəm. Mənim üçün xüsusilə fərqli bir andır, çünki üzərimdə məsuliyyət var idi, həm də bir cəhbədaşım, komitədaşımız idi. İnanıram ki, bundan sonra o həbsdə olan bütün oldaşlarımız azadlığa çıxacaq. Doğrudan da mən belə xüsus olaraq danışmağı bacarıram, amma bugün mənim üçün danışmaq da oradan da çətindir. Hamıya arzulayıram. Cabbar üçün çox sevimliyik. Axırıncı dəfə gələndə demişdim ki, Cabbar, kitablar gətirmişəm sənə, amma qalan kitabları evdə özvə verəcəm. İnşallah hamısını yığıb gətirəcəyik kitabların. Cabbar çox inkişaf eləyib, yəni əqildə də, intellektdə də, bacarıqda da, iradədə də və elə neçə-neçə Cabbarlar görəcəksiniz və yeni bir Cabbar görəcəksiniz. Tezliklə Elnur, Bəxtiyar, Tural, Əhəd və bütün hər birisi üçün də bu olacaq, buna inanırıq. Cabbar bəy mənim ən yaxın dostlarımdan biridir və ilk onun azad olma xəbərini demək olar ki, anasını çatdıranlardan biri də mən oldum və onu evdə də qarşılanlardan biri mən oldum. Cabbar mənim sağ əlimdir, Sumqayıtda gəlirik, onu da biləsin. Həş dövrü yardım. Ayrı ikisin birlikdə zəhəsində gecəyik. Sölə çıxmaq, burada olmaq dostlarımızın yanında ona çox yaxşıdır. Amma bizim öz əqidə yoldaşlarımızın, digər gənc siyasi dostlarımızın mağazda olmaması biz əlbəttə ki, daha mutlu etmir. Haradasan Orxan? Bunların yaxşı olması üçün onların da azadlıqda öz aramızda görmək istəyərik. Və inşallah o günü bir bayram kimi qeyd edərik. İslam, Orxan Rıza bələdiyən qabağı. Allah hamımızdan razı olsun. Allah köməkiniz olsun, Cabbara dəstək vermişsiniz. Başda Amnesty International, cəhpə, müxalifətçi, bütün Cabbar istəyənlərin hamısına minnətdarlığımı bildirirəm. Ayaqlarınız var olsun. Valla mən sevindim, bir ana kimi sevindim. Amma dedi ki, bir dənə məni çağırdıqlar ana, mən biraz məyus oldum ki, kəş Allahın altında məni kimi o bir analar da sevinərdi, o bir məhbuslar da buraxılardı. Gün o gün olsun, onlar da Cabbar kimi öz evlərinin, eşiklərində olsun. Hamımıza yenə təşəkkür edirik. Çox sağ olun. Sağ olun.